Bugün nə qədər sevincli, həyəcanlı olsa da məktəblərdəki ilk zəng həm də həyəcan təbili çalmaq üçün əsas yaradır. Çünki rəsmi statistikaya görə Azərbaycanda birinci sinifə başlayan şagirdlərin sayı azalıb. Belə ki, 2024-2025-ci tədris ilində 132.261 nəfər birinci sinifə qəbul olunub ki, bu da 7 il əvvəllə müqayisədə 31.097 nəfər və ya 19% azalma deməkdir. 2017-2018-ci tədris ilində 163.358 nəfər birinci sinifdə təhsil almağa başlamışdı. Bu məsələ isə doğumların sayını gündəmə gətirir. Rəsmi statistikadan məlum olur ki, 2012-ci ildən başlayaraq doğulanların sayı azalır. Bununla da 2023-cü ildə 112.620 uşaq dünyaya gəlib ki, bu da 2011-ci ilə nisbətən 63.452 nəfər və ya 36% azdır. Çoxuşaqlı ailələr, bəli, demoqrafik siyasət kimi körüklənir və təşviq olunurdu Sovetlər dövründə. Ancaq Sovet İttifaqının fiaskosundan sonra təkcə fiziki sərhədlər deyil, mənəvi sərhədlər də götürüldü. Yəni insanlar xarici ölkələrə gedib gəlməyə başladılar. Müxtəlif seriallar, filmlərlə Azərbaycan adamı da gördü ki, çoxuşaqlı ailə trend deyil başqa ölkələrdə. Təhsil eksperti Kamran Əsədov isə doğulanların sayının azalmasının digər sahələrlə yanaşı təhsil sahəsinə də mənfi təsir edəcəyini deyir. Ən ciddi təsir təbii ki, təsirini göstərəcəkdir bu azalma məktəb və təhsil sisteminə, təhsil xidmətlərinə. Çünki uşaqların sayının azalması məktəblərə şagird sıxlığının azalmasına, sinifdə şagird çatışmazlığına, bəzi məktəblərin bağlanmasına gətirib çıxaracaq və bu xüsusilə kənd yerlərində məktəblərin fəaliyyətinin dayandırılmasına gətirib çıxara bilər. Eyni zamanda təhsil sahəsində ayrılan resursların azalması həmçinin keyfiyyətli təhsilin təmin edilməsinə də öz təsirini göstərəcək. Bəs bu fakt əmək bazarına necə təsir edəcək? Əmək bazarına yaxın gələcəkdə təsir etməyəcək. Niyə? Çünki Azərbaycan əhalisinin hal-hazırda 64%-dən çoxu 40 yaşına çatmayanlardır. Yəni uzun yaxın müddətli planda bunlar əmək bazarına təsir etməyəcək. Əksinə əmək bazarında iş yerlərinin çatışmamazlığı var və bu səbəbdən əhalinin bir hissəsi ya işsizdir, ya miqrasiya etməli olur, ya tam məşğulluğunu təmin edə bilmir. Yəni əmək bazarına təsiri yaxın 10 illikdə ən az yaxın 10 illikdə olmayacaq. Bundan belə ekspert hesab edir ki, doğumların azalması səbəbindən yaşlı əhalinin sayının artması 10 ildən sonra ölkənin pensiya sistemi üçün çətinliklər yarada bilər.